Bayram günlerde ümumiyyətlə şimal zonasına axın gözlənilənin üstündə oldu. Bayram günlərində doluluq faizini arsa 95-98% kimi dəyərləndirə bilərik. Gələn turistlərin çoxluğu etibarına yerli turistlərdir. Arsa faizinə götürsə 90% yerli turistlərdir. Onların da çox hissəsi əsasən paytaxt Bakıdan təşrif buyuran qonaqlardır. 10% kimi xarici turistləri misal çəkə bilərik. Bu da əsasən Ərəb əmirliklərindən, ümumiyyətlə Ərəb dövlətlərindən gələn turistlər daha çox çoxluq təşkil edir. Bugün gelmişik, kateşte oluruq. Kıymetlere gelende münasibdir. Nevelerimle gelmişim, oğlumun ailesiyle gelmişim. Çok hoşuma geldi. Katamaranlarımız iki cürdü. Elektronlar var, bir de pedal olan olanlar var. Elektronların 5 neferliği olanı 35 manattı, 8 neferliği olanı 50 manattı. Pedallı 4 nəfərliydi 20 manat. Ən çox istifadə edən hansı turistlər olur? Əsasən yerli cəmaatdır, amma xarici turistlər də var. Ərəblər var, Pakistanlılar var, İndoneziyalılar var. Onlar təsirətləri nə olur? Xoş olur. Yəni bura gələn ikinci dəfə gəlmək istəyirəm.